Astara rayonunda ər-arvad arasında baş verən mübahisə cinayətlə nəticələnib. Hadisə rayonun kəndlərinin birində baş verib. 1972-ci il təvəllüdlü Kamal birgə yaşadıkları evdə şəxsi münasibətlər zəminində həyat yoldaşı Göyçəyin sol gözünə yumruq vurub, onu şillə və təpi ilə döyüb. Kamal barəsində Cinayət Məcəlləsinin qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan olunub. Zərər çəkmiş Göyçəyin ifadəsinə görə həmin gün ərini spirtli içki qəbul etdikdən sonra həyətlərindəki inəklərdən birini satmaq və Bakıya işləməyə getmək istədiyini deyib. Göyçə isə mənim üçün inək almamısan, həyətdəki inəyi sata bilməzsən deyib. Daha sonra aralarında mübahisə yaranıb. Nəticədə ər Göyçəyi döyüb. Zərər çəkmiş məhkəməyə ərizəsində göstərib ki, Kamalla barışıb, ona dəymiş ziyan ödənilib və cinayət işinə xitam verilməsini xahiş edib. Kamal da ittiham üzrə özünü təqsirli bilib, həyat yoldaşından üzr istəyib və barışdığını deyib. Astara rayon məhkəməsi onun zərər çəkmişlə barışmasını nəzərə alaraq cinayət təqibini dayandırıb və Kamalı cinayət məsuliyyətindən azad edib. Qeyd edək ki, adlar şərtidir.